Qardaş Türkiyədə meşə yanğınları ilə mübarizə davam etdirilir. Yanğının söndürülməsi istiqamətində Azərbaycanlı yanğın söndürənlərdən ibarət dəstənin bir hissəsi Dənizli'də iki yanğın ocağının söndürülməsinə müvəffəq olub. Təəssüflər olsun ki, bir sıra ərazilərdə yanğın hələ də davam edir. Türkiyədə günlərdir davam edən meşə yanğınlarını tam nəzarət altına almaq üçün işlər fasiləsiz davam etdirilir. Alova müdaxilə həm qurudan, həm havadan, həm də dənizdən edilir. Azərbaycanlı yanğın söndürənlərdən ibarət ikinci dəstə də artıq alovla mübarizəyə cəlb olunub. 247 nəfər şəxsi heyət və 54 texnikadan ibarət dəstənin bir hissəsi Dənizli'də iki yanğın ocağının söndürülməsinə, bir qrup isə Kavaklı Dərə və İlanlı yanğın məntəqələrinə yönləndirilib. Bu istiqamətlərə biz 180 hər birinə yanğın söndürən və 20 ədəd yanğın avtomobili cəlb etmişdir. Bizi 3 istiqamətdə yönləndirmişlər. Bu istiqamətdə baş vermiş yanğınları söndürməsi üçün biz Kavaklı, İlanlı və Çay Hisəri istiqamətində bizim qüvvələrimizi yönətmişik. Hal-hazırda bu istiqamətdə yanğın söndürmək üzrə işlər görülür. Son məlumatlara görə hazırda meşə yanğınları 5 rayonda Antalya, Moğla, Aydın, Sparta və Dənizli'də davam edir. Meşə Baş İdarəsinin açıqlamasında bildirilir ki, 28 iyul 4 avqust tarixləri arasında 39 rayonda ümumilikdə 174 meşə yanğını baş verib. İndiyədək 161 yanğın nəzarətə götürülüb, 13 ocaqda isə yanğınlar davam edir. Alovla mübarizədə 16 təyyarə, 9 pilotsuz uçuş aparatı, 51 helikopter, 850 su tankeri və 5250 personal iştirak edir.